19 noyabr 1988 Kiyevdə mövsümün son turunun qarşılaşması. Dinamo Kiyev artıq güclülər dəstəsini tərk edəcəyi dəqiqləşən Neftçini qəbul edir. Maçın 10-cu dəqiqəsində Bakılıların müdafiəçisi Novruz Əzimov qeyri-adi zərbə ilə hesab açır. Kiyevlilər sonradan Demyanenko və Litovçenkanın sayəsində bu görüşdə qələbə qazansa da, Neftçinin çox nadir hallarda qol vuran müdafiəçisi Novruz Əzimov komandasının SSRİ çempionatının güclülər dəstəsində son qolunun müəllifi kimi tarixə düşür. Amma Novruz Əzimov ad soyadını Azərbaycan futbol tarixində saxlayan təkcə Kiyevdə vurduğu o qol olmadı. Araları aldırın. Ha? 1992-ci ilin 26 fevralında ermənilərin Xocalıda törətdiyi ağlasığmaz vəhşilik digər qeyrətli vətən oğulları kimi futbolçu Novruz Əzimov da hər şeyi kənara qoyub silaha sarılmağa sövq etdi. Ona qədər artıq Qarabağ cəbhəsində Azərbaycan futbolunun iki nümayəndəsi savaşırdı. Onlardan biri Ağdamın Qarabağ komandasının 1970-ci illərdə kapitanı, daha sonra məşqçisi olmuş Allahverdi Bağrov idi. Şücayəti dillər əzbəri olan bu cəsur komandir 1992-ci ilin iyununda şəhidlik zirvəsinin yüksəldi və ölümündən sonra milli qəhrəman adına layiq görüldü. Digər isə hələ o zaman çoxlarının tanımadığı uşaq futbol məşqçisi İslam Kərimov idi. Taliyin gəlişinə bax ki, İslam Kərimov da elə Allahverdi Bağrovun batalyonunda döyüşlərdə iştirak edirdi. O isə ölümün caynağından salamat çıxa bildi. Hazırda futbolun sirlərini balacalara öyrədir. Novruz Əzimov üçün o vaxt situasiya daha fərqli idi. Onun futbolçu kariyerisi devam edirdi. Ölkənin bir nömrəli komandası Neftçinin oyuncusu idi. Digər futbolçular kimi rahatca öz həyatına devam edə bilərdi. Amma Xocalıda yaşananlar hər şeyi arxa plana keçirdi. 26 fevral o Xocalı soyqırımı olandan sonra mütləq mən özümdə fikirləşdim ki, ancaq və ancaq getməliyəm, özün müdafiə batalyonuna yazılmalıyam könüllü və gücüm çatan qədər ölkəmi, dövlətimi, millətimi müdafiə eləməyə çalışmalıyam. Beləliklə 1992-ci ilin martında cəbhəyə yollanan Neftçi müdafiəçisi bu dəfə vətənin müdafiəçisinə çevrilir. Mehtabatda böyüsə də Laçında doğulduğundan döyüşmək üçün bu rayonun özünü müdafiə alayına qoşulur. İlk təlim və kiçik döyüşlərdən sonra mayda bir neçə günlük Bakıya ezamətə gəlir. Həmin vaxt müstəqil Azərbaycanın ilk çempionatı start götürürdü və Neftçi birinci turda çempionatın favoritlərindən Sumqayıt Xəzərlə qarşılaşırdı. Cəbhədən birbaşa komandaya qoşulan Novruz Əzimov çempionatın ilk turunda Xəzərlə açılış maçında Neftçinin heyətində meydana çıxır. Və elə həmin axşam Şuşanın işğalı xəbərini alır. Ertəsi gün komanda yoldaşları ilə vidalaşıb öz şəxsi maşını ilə yenidən Laçına yollanır. Şuşanın ardınca Laçın da əldən gedir. Əzimovun döyüşdüyü alay isə Cağacur, Suvarası kəndlərində döyüşlərdə iştirak edir. Futbolçu, döyüşçü, hətta bir postun alınmasında da fəal iştirak edir. Görürsünüz, sərhəddə axırıncı post idi, 31-ci post. Həmin postu ermənilər almışdı təzdən. Bu təvazökarlıqdan uzaq olsa da mən dedim ki, gəlin gedək postuna təzdən qaytarmalıyıq. 7 nəfər yığışdıq, Cağacur kəndinin axırında yerləşirdi və Qorusun Dıx kəndi ilə sərhəd olan bir ərazidə yerləşirdi. Bizə öz başına getməyə icazə vermirdilər. İsabala, onda həm də komandirin mavini idi. İsabala yalvardıq, ondan sonra bizi icazə verdilər və o postu geri qaytardıq. Bu olub may ayının 15-i, 92-ci il. 1992-ci ilin oktyabrında Novruz Əzimov Laçın dəhlizi uğrunda döyüşlərdə iştirak edir. Milli qəhrəman Əliyar Əliyevin şəhid olması ilə uğurla bitmək üzrə olan həmin əməliyyat indiyədək bilinməyən səbəblərdən yarımçıq saxlanılır. 7 ay cəbhədə gördüyü bu kimi xəyanətkar qərarlar, əməliyyatlar 32 yaşlı Əzimovu yenidən mülki həyata dönməyə vadar edir. 3 erməni postunu keçmişdik və Laçının 3 kilometrliyində idi. Bizə dəstək gəlmədi. Və əmir gəldi ki, geri qayıdın, sonra biz ev dustağı kimi dedilər ki, buradan çıxmayacaqsınız. Mən ondan sonra qərara gəldim ki, orada orduda qalmağın xaosuydu. Həmin vaxt Azərbaycanın ilk milli futbol çempionatı başa çatır və Novruz Əzimov Neftçidə yalnız bir oyun keçirməsinə baxmayaraq, komanda yoldaşları kimi qızıl medala layiq görülür.
Üstəlik Afan Novakya prezidenti Fuad Musayev Qarabağ müharibəsindəki iştirakına görə onu fəxri fərmanla təltif edir. 1993-cü il mövsümünə Novruz Əzimov Kəpəzdə başlayır və karyerasının sonuna 1997-ci ilə qədər Gəncə klubunun formasını geyir. Onun məşqçi karyerası uğurla başlayır. 1998-ci ildə Bakı Dinamosuna gümüş medalları qazandırsa da, klub rəhbərliyi Azərbaycan kubokunda Qarabağa məğlubiyyəti əsas göstərib, Əzimovu istifaya yollayır. İstifasına səbəb olan Azərbaycan kubokunu o illər sonra, 2012-ci ildə o vaxtki Dinamonun xələfi sayılan Bakı klubunda qazanır. Buna qədərsə, o Bakı klubunda 2005-ci ildə Əsgər Abdullayev ilə birgə Azərbaycan kubokunu qazanmışdı. Daha sonra isə Abdullayev-Əzimov məşqçi tandemi o vaxt Olimpik, sonradan Azal adlanan klubla çempionatda gümüş medallara sahib çıxdı. Hazırda isə bu müharibə və futbol veteranı işsizdir. Səbəb isə budur ki, Novruz Əzimov həqiqətləri çəkinmədən deyəndir. Bu da Azərbaycan futbolunun baş bilənlərinə sərf etmir. Nazim Süleymanovun rəhbəri olduğu və AFA rəhbərliyi tərəfindən az qala terror təşkilatı kimi qəbul olunan həmkarlar ittifaqının üzvüdür. Öz fikri mövqeyi olan adamdır. İş təklifi də alıb, amma şərtləri eşidincə rədd cavabı verib. Belə bir təklif olmuşdu və deyilmişdi ki, belə amma ancaq biləndə ki, mən öz qoşumla, öz könüllü surətdə üzv olduğum həmkarlar ittifaqından kənarlaşmalıyam, oradan çıxmalıyam. Bu şərtin belə qoyulması razılıq verməməyimə səbəb oldu. Nəyə görə mən işləməməliyəm? Nəyə görə Mehman Allah verdiyev işləməməlidir? Gəncə futbol üçün nə qədər bütün uğurları o qazanıb. Bəziləri fikirləşir ki, biz kimlərəsə böhtan atırıq. Heç kimə biz böhtan atmırıq. Futbolumuzda olan nöqsanları göstəririk. Və onların aradan qaldırılması yollarını da göstəririk. Azərbaycan futbolunda Novruz Əzimovdan güclü futbolçular çox olub, amma onun kimi mərd, həqiqətləri çəkinmədən deyən futbolçu çox az sayda tapmaq olar. 80 illik həyatında Azərbaycan dilində danışmağı özünə ar bilən Kazbek Tuayevə AFA rəhbərliyinin verdiyi qiymətə də baxın. Qarabağ savaşında döyüşmüş yeganə futbolçu olan Novruz Əzimovda verilən qiymətə baxın. O heç vaxt Qarabağda döyüşməyini əlində qalxan edib kimdənsə nəsə ummayıb. Bəs sizin mərifətiniz harada qaldı? İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info az saytı üçün.